Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda, mərkəzdə, prospekt yolunun kənarında 2 otağın 3 otağa düzəlmə mənzil çəkib təqdim edəcəm. Mənzilimizin giriş hissəsidir. Tam təmirlidir. Yer istipoldur. Mənzilimiz 70 kvadratdan ibarətdir. 2 otağın 3 otağa düzəlməsidir. Daxil olduqda sağ tərəfdə sanitar qovşağıdır. Sol tərəfdə zaldır. Görürsünüz, tam təmirlidir. Zaldan mətbəxə keçiddir. Qazı, suyu, işığı hamısı daimidir. 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Mən sizə digər otaqları çəkib təqdim edəcəm. Mənzilimizin digər otağıdır. Pəncərələrin qarşısı açıqdır. Tam təmirlidir. Xatırladıram, prospekt yolunun kənarıdır. İlkin olaraq mənzilimizin qiyməti 86.000 manatdır. Real alıcı olarsa yerində danışmaq olar. Üçüncü bir otaq təqdim edirəm. Hörmətli izləyicilər, sizin də Xırdalanda eviniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zamanda çəkib satışa nail olarıq. Bizi izlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirik.